Bu dəfə balaca qurmanlar Ərzurum mətbəxi ilə tanış oldular. Zeynəbin nəğməsi hamıya xoş gəldi. Sibba, baba, libela, parneyana, manela. Onun gizlinlərini doğmaca bacısı bağını açdı. Gizlənib kuxnanın qapısının arxasında, ondan sonra küncündə. Rəsul deyir, mənim işim ev dağıtmaqdır. Ev dağılıb, bacı onu yığır. Hüseyn şorbanı doğğa bilib yedi. Mən doğğa deyim bunu. Tanınmış müğənni Sənanın şirinyata baxışı diqqətdən qaçmadı. İkisi də yaxşıdır. Daha nələr olduğunu bilmək üçün bazar günü saat 17-də Space-ə baxmağı unutmayın.